Robert-i tanıyırdınız. Bu günlərdə bütün ermənilər köçəri yandı. Onlar üçün daşınmaz əmlak anlayışı yoxdur. Amma bu evin sakini nisbətən ağıllı tərpənərək bünövrəli ev tikməyib. Qara ürəyinə ağdamıb ki, o ağdamda qaldıcı deyil və bir gün gələcək şələküləsini yığıb unitazı qoltuğunda gəldiyi yerə qayıdacaq. Haram torpaqlarda qidalanmağın sonu cənnətdən, cənnətimizdən qovulmaq idi. 30 ildir torpaqlarımıza burnunu soxmuş düşmənə yerini barət qoxu göstərdi. Yoxsa belə bir masada oturanlarla danışmağın nə faydası ola bilərdi? Ailəyə dövlətin kiçik modeli kimi baxsaq, mənzərə tamamlanacaq. Ermənistan bu gün can və yol üstündədir. Biz Qarabağdan çıxanda evlərimizin açarlarını götürmüşlük. Onlar isə qapıları söktüb aparırlar. Başa düşürlər ki, bu evin qapısı da heç vaxt Qarabağa açılmayacaq.